Baxın, bu, məsəl üçün, doğrudan da yaxşı fəaliyyət göstərən bank olmayan kredit təşkilatları var ki, mebellərin alınmasında, müxtəlif texnikaların alınmasında... Texnika demişkən, adamı... bax, elə efirdən əvvəl bir nəfər yaxınlaşdı, dedi ki, mənim yoldaşımın qardaşı gedib kondisioneri alıb, nömrə filan qoymayıb, indi deyil, bizi dəng eləyirlər ki, pulu qaytarın. Bizim ailəmizi. Nömrə qoymamışıq deyil. Necə nömrə qoymamışıq? Telefon kitabçasına, buradakı kimi, telefon kitabçasına onlayn kredit götürüb. Demək, kondisioner texnikanı onlayn baxmaq lazımdır. Orada da gedirlər. Mən icazə verin. Sənəd imzalamayıbsa, blokatsın da. Yəni, burada belə bir deyək, çox rahat bir məsələ var. Siz blokat atacaqsınız, mən götürmüşəmsə. Ramil müəllim blokat atacaq. Əgər zaminəmsə, operatorlar blokat atacaq. Ramil müəllim zaminlərin öhdəlikləri haqqında danışar ki, bu borc götürənlə bərabər vəziyyətdir. Əgər qol çəkməyibsə, öhdəlik götürməyibsə, sizə həm vuracaq, aidiyyəti yoxdur, adıma verəcək, baxın, gedəcək. Baxın, həmin bu şirkətlər, siz bəyəxlarım deyirsiniz, şeylə bağlı ki, məsəl üçün, ən rahatı ona buna zəng eləməkdir, başqa hüquqi çıxış yolu yoxdur, var çıxış yolu, sadəcə ən komfortlusu zəng etməkdir. Məsələn, Mülki Prosessual Məcəllənin tələblərinə uyğun olaraq, tərəflərin arasında borc öhdəlikləri ilə bağlı əmr icraatı qaydasında çox rahat şəkildə məhkəməyə verərək, 3 gün ərzində məhkəmə əmrini almaq imkanı vardır. 3 gün ərzində verir, 10 gün ərzində alır. Hə, burada bir dənə məsələ var. Məsələ ondan ibarətdir ki, baxın, bank olmayan kredit təşkilatları əslində bir qanunvericilik layihəsi hazır eləyib. 2 dəqiqəmiz. Mərkəzi banka təqdim etmirlər ki, onların xırda kreditlərlə bağlı vətəndaşı hüquq mühafizə orqanlarına deyil, məsələn, konkret məhkəmə orqanına şikayət etmək proseduru sadələşdirilsin. Bu komfortu, bu əziyyəti çəkməmək üçün daha komfort və daha riskli komfort vətəndaşların şəxsi həyatına, yaxın qohumlarına, onların bu biznes sirlərini, bu şəxsi sirlərin açılmasıdır. İndi bir məsələni soruşacağım. Məsəl üçün, adam 400 manat götürüb, 800-ə çatdı, 2 dəfə götürdün də sən pulu. 2 dəfə artıq sənə pul qayıdacaq. Dondur da bunu da. Dondurmaq onun hüququdur. Müqavilə şərtləri var. Dondurmur. Kimin müqavilə hüququdur? Şirkətin hüququdur. Dondurur. Amma dondurmur. Dondurur. Şişsin 5000-ə çatsın. Onu deyirəm də. Yəni düşəcəm dalıca. Burada artıq vətəndaş və qarşı tərəfin sui-istifadə hallarına yol verilməsindən danışır. 15%-ə kredit götürdüyünüz bankda gecikdirəndə o bank faizi qalxıb olur 25%. Bu cərimə faizlərinin əsas məqsədi ondan ibarətdir ki, vətəndaş məsuliyyətli olsun, vaxtı-vaxtında ödəniş eləsin. O 25 olur, bu gəlib 300 olur. 300-də olacaq 400. Vətəndaşlar götürdüyü borcları geri qaytarmalıdırlar. Bunlar bu bazar iqtisadiyyatının işləmə prinsipidir. Necə ki, xüsusi mülkiyyət var, amma hüquqlardan sui-istifadə prinsipi də var da, etməməlidir. İnsanların şəxsi həyatına müdaxilə olar. Əlbəttə ki, heç kimi dələduzluq məsələsini heç kimi deyə bilmir. Vətəndaşlar müraciət eləsin hüquqşünaslara, vəkillərə, onlar bu məsələlərlə bağlı vətəndaşlara lazımi mənəvi təzminatlar ala bilərlər. Yəni, hüquqşünasa müraciət eləsə, vətəndaşların hüququnu qorumaq mümkündür. Mümkündür, əlbəttə ki. Niyə kimsənin şəxsi həyatı, niyə kimsə öz qohumlarının yanında biabır olmalıdır? Yəni, çox adi bir şey var da. Biz maddi vəziyyətimizi heç kimi deyilmiş. Heç məhkəmədə gedib təmsil eləməsin. Adi bir hüquqşünasa müraciət eləsin. Hüquqşünas şablon, mənəvi, ümumiyyətlə, hüquqlara müdaxilə ilə bağlı, mənəvi təzminatla bağlı iddiaya, bir iddia ərizəsi məhkəməyə versin. Məhkəmələr əgər əsaslı olacaqsa təmin eləyəcək ki, burada əsaslılıq faizi yüksək. Mənəvi məsələyə görə. Bəli, sırf mənəvi. Amma mən bir dənə prosto, Ram mənəvi tez mənəvi təzminat məsələlərini deyir. Mən də hüquqşünas olmasından, amma bildirim ki, elə vətəndaşlar da eşitsin ki, havayı çox ümidlənməsinlər, mənəvi təzminat alınması, ümumiyyətlə məhkəmə praktikasında ən çətin məsələdir. Siz bu mənəvi çətin olsa da, amma eləməlisiniz. Qohumların yanında biabır olmaqdansa yox, dəyəri nədir? Siz psixoloqa düşmüşsünüz, psixoloq sizə yardım verib, ödəniş sənədlərini göstərməlisiniz. Ödəniş sənədlərini göstərmək. Yox, həmin onun da mənəvi narahat oldu. Bax, biz məsəl üçün biz şirkət olaraq təzminat qaldıra bilərik, çünki bizim günə doğru proqramımız getmişdi onların qapısına. Əməkli başlı kameraya vurublar. Sizə maddi ziyan vurublar. Bir, ikinci də ki, vəzifə səlahiyyətlərinizi, cəmiyyətə informasiya ötürmək vəzifələrinizin əngəl olmasına səbəb olublar.